Yaşadığı mənzildə partlayış baş verməsi nəticəsində xəsarət alaraq xəstəxanaya yerləşdirilən Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının aktyoru Cavid Telmanın vəziyyəti pistir. Bu haqda aparıcı Elgiz Əkbər Elgizlə izlə proqramında deyib. Verilişə zəng edən əməkdar artist Dilarə Əliyeva həmkarının yardıma ehtiyacı olduğunu söyləyib. Cavid bizim ailəmizin bir üzvüdür. Çox üzüldük onun durumuna. Hər gün dua edirik. İnşallah sağlığına qovuşar, gülər, zarafatlaşar. Onun üçün çox çətin durumdur. Vəziyyəti pistir. İki körpə balası var. Qeyd edək ki, Cavid Telman hazırda 5 nömrəli Şəhər Klinik Xəstəxanasının yanıq şöbəsindədir. Cavidə 3-cü dərəcəli yanıq diaqnozu qoyulub. Hazırda xəstəxananın reanimasiya şöbəsində müalicəsi davam etdirilən aktyorun bədəninin 70% yanıb.